Əvvəllər ada olub, sonradan, yəni 1956-cı ildə çəkilən avtomobil yolu ilə yarımadaya çevrilən Sara və ya Sarı yarımadasındayıq. Bu dəfə Lənkərana gəlmişik. Kriminal dalınca yox, tamamilə başqa bir mövzunun arxasınca. Sarı deyirlər, Səri deyirlər, Sara deyirlər. Yəni bu adanın yaranma tarixindən nə məlumatınız var? Adı necə olub, belə olub, niyə belə olub? Bura Sar adası olub, mən balam. Sar adası olub. O deyirlərlə ki, burada Kazak olub, gəlib bura. Keçirmiş buradan, oradan keçirmiş. Onun Sar adında qızı olur. Sar adında, biz belə işitmişik də, Sar adında qızı olur. Onu kimsə onu, istəyir ki, o qızı ələ götürsün. Ələ götürsün qızı. Qız özün dənizdə boğur. Orada məktub yazır, nə atası nə olub, nə başına gələnlər məktub yazıb. Bizim burada orta kasa, üzümçiliyin axırında orta kasa kimi bir kənd, balaca bir pasiolka, balaca kəsədə, belə 30 dənə, 20 dənə ev olub. O tərəfdə, o üzümçiliyin axırında bir dənə daş olub bizdə, qəbir daşı olub. Orada onun adı yazılıb, dəfn olunub diyor. Həmən o qızın, Sarı adlı qızın. Qızın yox, o həmin Kazakın. Kazakın adı yazılıb ora. Mən orada işləyəndə 70-ci, 72-ci illərdə bir qoca kişi gəlirdi bura, ağsaqqal kişi, Rus. O qəbri axtarırdı. O daşı dəsən vaxt apardılar, yəni də o həmin qəbri axtar, Moskvadan da gəlirdi bura. Orada belə bir hadisədir də, yəni o qaldı qız özün, yəni mənə toxunmasınlar heç kəs, orada boğursara. Ona bura ada olub, hər tərəfi su olub, ada olub da bura. Buranın adı ilə bağlı da, Sarı adası, Sara da deyirlər, Sarı da deyirlər. Çünki bu Qızılağacda Nüsrət var, Molla Nüsrət, kitabı var məndə. Orada yazır ki, Sarı adası deməli qamışlıq olub, Sarı qamış olub yanıq. Həmin qamışa aid deyirlər ki, Sarı adası. Sarı. Hə, o kitab məndə var. Bəs buranın torpağının da rəngi sarı olub, onunla da əlaqələndirirlər. Yox, sarı, buranın torpağı 4-cü kateqoriyadır, çaqqaraqdır. Buradan güzdən balı ilə peyin tökürük, əkürük, yoxsa belə şey çıxmaz. Hə, yəni torpağının rənginə uyğun ad deyil, elə o deyiniz qamışdır. Bura qamış, o yazır ki, qamışın rənginə görə sarı adası. Bu yanda hamısı qamışlıq edir. O payızda qamış yanır, saralır, ona görə sarı adası. Lənkəranın liman şəhəri ilə bəndlə birləşdirildikdən sonra Azərbaycanın ikinci böyük yarımadasına çevrilən qədim tarixə malik olan Sara yarımadasının adı eramızdan əvvəl 98-168-ci illərdə yaşamış Yunan coğrafiyaşünası Ptolemeyin coğrafiya əsərində 14-cü əsrdə Alman alimi Adamsın əsərlərində. Bundan başqa 1795-1796-cı illərdə Lənkəranda olan Səyyah Hacı Zeynalabdin Şirvaninin Səyahət Gülzarı əsərində də rast gəlinir. Maraqlıdır ki, bu əsərlərdə yarımadanın, yəni o vaxt adı olan bu yarımadanın adı Sarı, Sara və hətta Səri kimi də hallanır. Məhz buna görə də bu yarımadanın adı ilə bağlı müxtəlif mülahizələr hələ də mövcuddur. Sonra yavaş-yavaş dövlətdə düzələ-düzələ 56-cı ildə Nərman Nərmanovun adını verdilər bura. Hə, Nərmanabad qoydular da. Nərmanabad qoydular. Nərman Nərmanov. Nərman Nərmanabad kombinat yarandı. Balıqçılıqla məşğul olub buranca. Cəmaat hamısı balıqla dolanırdı. Elə balıqlar olub ki, yəni maşınlarla, yekə kamazlarla maşınlarla balıq gəlirdi. Aparı təhvil verirdi zavoda, kombinata, zavodlara verirdilər. Rizvan da neçə yaşınız var? 1946-cı təvəllüdəm. Deməli 76-77-yə keçmişəm. Balıqçılar qəsəbəsində doğulmusunuz? Bəli, buradan anadan olmuşum. Əvvəldən buranın adı ilə balıqçılardır, yoxsa? Xeyr, əvvəldən bura Sarı adası olub. Sarı adası olub. Birinci Nərmanabad, ikinci Nərmanabad. Bu adı olub. Hə, ada iki yerə bölünüb. Birinci Nərmanabad, ikinci Nərmanabad. Amma limanla damba var, ha. Həmin o damba 54-55-ci ildə yaradır. Hə, 56-da bitibdir. Məsələn, mən özüm rəhmətli dədəmlə getmişim 1-ci Nərmanabada. Orada gəmi ilə keçmişik limana. Hə, Lənkərana. Lənkərana girmək üçün. Əlimdən tutub uşaq idim. Gəmiyə minmişik, keçmişik o tərəfə. Getmişik Lənkərana. O yadıma gəlir. Ondan sonra 54-55-ci ildə dambanı dişdilər. Dəvcə oldu yarımada.
Siz burada doğulmuşsunuz? Bəli, bəli, burada doğulmuşam. Neçənci ildə? Hə, ili deməksəm siz yaxşı. Nə olar 46-cı ildə? 1946-cı ildə burada doğulmuşsunuz. Doğulmuşam, bəli. Yəni siz yaşadığınız müddətdə adanı görmüşsünüz. Ada formasında yaşamışsınız. Yəni mən lötkə ilə getmişəm məktəbə. Bizim məktəb 8 illik oldu, bura məktəb. Həmin illərdə. Adamdakı məktəb. Orta məktəbimi. 8 illik, biz 11-i qurtarmalı idi, 8 illik oldu. Limana gedirdik biz. Limana mən şəxsən lötkəyə minib məktəbə getmişəm. Yolumuz olmayıb, asfaltımız olmayıb. Gedib məktəbə, sonra 56-cı yıl orada qum tökdülər, yol qayırdılar, asfalt elədilər. Ondan sonra cəmaat maşınlarını getirdi, düzdür. Burada lötkə ilə gedib gələrdik, ya da məktəbə getmişik bizə. Orta məktəbillər necə xatırlayırsınız? Orta məktəbilləri... Təhsil burada 11-ci sinifə qədər olmayıb, yox, olmayıb. Ona görə deyirəm. Olmayıb, 8-ci sinifə qədər olub. Bizim burada məktəbdə, mən özüm 8-ci sinifə qədər oxumuşam, 8-dən sonra uşaqlar gediblər, peşə məktəbinə gedmişik. Pirişli'də 116 nömrəli peşə məktəbi var idi. Deməli 64-cü ildə 8-ci sinif qurtarandan sonra hamımız Bakıya gediblər. Biz piriş oxumuşuq, şoferlik, geniş profilli kombayn məktəbini orada oxumuşuq. Necə oldu gəldi burada sizin atanız belə deyək yurd elədi? Yurd elədi. Ay səbəb. Yəni ora gəldilər. 30 biz Qızlağaç kəndindən idik. Masallının Qızlağaç kəndindən. 32-ci ildə dedem deməli damba olmayanda böyük dəyizlə bala dəyiz birləşmişmiş. Hə, böyük, yəni körfəzlər də var burada. Böyük körfəz, balaca körfəz. Birləşmişmiş, orada balıq tuturmuş. Necə burada qalxoz yaranıb? Qalxoz 32-ci ildən qabaq yaranıb. Götürüb torç olasın, gəlib burada qalxozun üzvü olub. 32-ci ildə ailəvi gəlmişik bura. Onda da bir dənə qardaşım olub. O da sonra biz burada anadan olmuşuq. Balıqçılıq da ki, ondan sonra cəmaət Qızlağacdan sonra Neftçalan, Qarabızaq kəndinə zatdan 40-cı ildə, 39-da hamısı gəlib bura balıqçılıq, bura gül olub. Hə, 30-cu illərdən deməli balıqçılıq başlayıb burada, köç başlayıb. Bəli, onda da ki, balıqçılıq harada olub, orada cəmaat gedib yaşamaq üçün balıqdır da. Hər evdə balıqçı var, ha. Hamısı balıqçılıq məşğuldur, dolanırlar, ancaq ona dolanırlar. Bir də heyvandarlıqdan. Hə, yəni dolanışıq. Balıqçılıq da dolanırlar. Özdəki, nə deyim sənə? Qeyriyyətli kişilərdir hamısı. Heç kəs toxunamır onları ki, nə istəyir, heç kəs gedib onları toxuna bilmir. Yəni ki, bilirsən də necədir, öz işləri ilə məşğuldurlar. Pistör əhalisi. Çörəyini qazanır cəmaat. Bir-birinə qız verirlər, qız alırlar. Və belə, getib, kənara getmirlər. Amma indi yolu var da rahatdır, əvvəllər çətinlik yolu. Ən çox burada ruslar yaşayıb. Hə. Bax, bura ruslar yaşayıb. Niçin? 88-ci ildə, 89-cu ildə, 86-cı illərdə burada uçağa qədər ruslar yaşayıb burada dəhşət. Biz ancaq ruslarla oturub durmuşuq. Başa düşsən necə? Rus dili məktəbinə girməsiyik də biz. Məktəbə də ruslarla gedib, ruslarla gəlmişik. Eləsə, müsəlman 5 dənə onda, rus 10 dənə olub. Ruslarla biz oturmuşuq. Yəni, bura, ona görə də çox mədənidirlər bəziləri. İndi onlar hamısı rəhmətə getdilər. İndi təzələr də hamısı. Ruslar həqiqətən mədəni idilər. Həqiqətən mədəni olublar. Mən haqqın danışıram. Bu kəndin 78% evlər hamısı rusların həyətləridir. Ruslar bəs nətər gəlib çıxıb bura? Ruslar da dedim də 18-ci ildə Samara quberniyasında aclıq olub, tam xəstəli olub. Onları Nikolay hamısını yollayıb. Azərbaycana, Kurkasada olublar, burada olublar, belə-belə. Birinci sarıda Rus çox olub. O vaxtı dillər ki, Stalin vaxtında Ruslar bura sürgün olublar. O vaxtı dedilər belə bir şey. Həmən o qəbirsandıq oldu, burada? Yox, qəbirsandıq, tək-tək olub qəbirsandıq. Belə də adam yoxdur. Burada yaşayıblar, burada da ölüblər. Rus qəbirsandıq var bizim. Rus qəbirsandığımız var bizim. Bir dənə ot qabaqda, bir dənə ev Azərbaycanda, iki dənə Rusun evidir. Burada ruslar yaşayıb. Onlar sürgün olublar bura. Çox mehriban yaşayıblar məsələn. Hə, yəni sürgün olunmuşlar yaşayıb da burada. Siz də onlarla yaşayıb, qaynayıb qarışmışsınız. Qaynayıb qarışıblar, hə. Çox gözəl. Hələ bizim üzümçülük saxozuna da sürgün gəlib vaxt ikən. Orada sürgünlər gəlib. Belə yer olub burada. Sonra hamısı qaydaya düşdü də, deməli. İndi var bəs rus. Gəlin qalıb bir nəfər. Ruslar rus, da. Hə, rus. O da orada ev. Mənim atam tərəfim evində olublar da. Yəni ki, var orada. Rus qadın var. O Makarov. Makarov familiyasındadır. Ondan qalan paşda elə ölüb hamısı. Desin, balıqçılarda bir var yoxdur. Ancaq buradakı ruslar hamısı getdilər. Bilirsən nə qədər rus var idi burada? Çox idi rus burada. Yəni ruslardan ümumiyyətlə qalan var burada. Burada bir dənə rus qızı qalır. O da xəstədir. Belizadə əlib. Ondan qalan hamısı çıxdılar, getdilər. Bizdən işləyən ruslar hamısı getdi. Ancaq gedəndə də ağlaya-ağlaya getdilər. Neçə illər idi bizimlə bir yerdə yaşayanlar. Belə pis vəziyyət, bir-birimizə öyrəşmişdik də. Getdilər. Gedən kimi də hamısı xəstə olub.
İndi bizim haberimiz var da olanla alakası. Esas Krasnodar'da çok buradan Ruslar var imiş. Kuban'da zaten. Köçüb getdilər öz vətənlərinə, amma hava dəyiş, hava düşməyib. Hava düşməyib yani onlara. Burada... Sibirə gedənləri də var. Hava düşmədi. Adanın vaxtı ilə ən səsküylü olan ərazisindəyik. Söhbət klubdan gedir. İndi buranın adı Nərmanabad Folklor Evidir. Vaxtı ilə isə klub adlandırılan bu ərazidə adada yaşayan ruslar gəlib əylənirmişlər. Axşamçaqlar görsən ki, yığılırlar klubun qabağına, özlərini tansı oynayırdılar, bizim uşaqlar da gedirdi, gənc oğlanlar da gedirdi. Belə mehriban, tamam mehriban ruslarla. O vaxt televizor yox idi cəmiyyətdə, televizor yox idi da cəmiyyətdə, elə deyilmi? Hamı kinoya gedərdi, indi kinoların çox sevərdi buranın zamanı. Klub var da burada. Klubumuz var idi. Cəmiyyət tər tökərdi bilet almağa. Bilet alardı ki, hind kinolarına gedir. İnanırsan, dəsmallar əllərində. Ağlayırdılar ki, biz hind filminə gedirik. O çır, növbə. Buradan çıxırdı deməli kino, balıqçılara aparırdılar. Ki, hind kinosu gəlib sevinir zaman. Klubumuz qəşəydi, kitabxana var idi orada. Kitabxana təzəlicə bir əsr orada kitabxana olub. İndi təzəlicə onu bağlayıblar, nəyin ələ qədər cüva ki, dondurublar ələlik. Nəcə müfəqqət edir cüva. Amma kitabxana bir əsr. Bizdə kitabxana olub. Sarı Adasında 1935-ci ildə Mavi Dənizin sahillərində adlı film də çəkilib. Qeyd edim ki, bu film Azərbaycanın ilk səsli filmidir. Bundan başqa 1972-ci ildə Qızıl Qaz adlı filmdə. Bu adada lentə alınıb. Filmdə adanın yaşayış tərzindən, insanlardan, adət-ənənələrdən bəhs edilir. Какой красивый остров, да? Ay vəli. Gəl gör. Hop, dur. Ay. Salam atam. Aleyküm salam. Qərib adamsan. Özünə umac ola bilmirsən, özgələrinə ərişdə kəsirsən. Qeyd edim ki, yarımada bir-birindən 12 kilometr aralı olan iki qəsəbə, yəni Nərmanabad və Balıqçılar qəsəbəsindən ibarətdir. Öz təbiəti ilə göz oxşayan Qızılağac Milli Parkı da bu yarımadanın bir hissəsidir. Milli Parkın ərazisi 99.060 hektardır və Milli Park Qızılağac Dövlət Təbiət Qorğunun balansında yaradılmışdı 2018-ci ilin. Sentyabrın 26-sında yaradılmışdı. Milli Parkın əsasən burada, Milli Parkda flora və fauna ilə daha çox zəngindir. Milli Parkda 310 növ bitki, 270 növ quş, 47 növ balıq, 24 növ məməli vardır. Ümumiyyətlə, Qızılağac Milli Parkı 3 rayonu əhatə eləyir. Lənkəran rayonu, Masallı və Neftçala rayonlarının ərazisini əhatə eləyir. Milli Parkın əsasən ərazisi su ərazisindən ibarətdir. 70% su, 30% isə quru ərazidən ibarətdir. Bu parkın demək belə deyək də əsas hissəsi, yəni idarə etmə hissəsi, əsas başlanğıcı elə Sarı adasından. Lənkəran rayonunun ərazisinə düşür, Sarı Yarımadası. Sarı Yarımadası. Ada ona görə deyirəm ki, əvvəl ada olub, hamı buranı ada kimi bilirdi əvvəllər. Ada olub, sonradan Yarımadaya çevrilib. Yəni bura aiddir, buradan başlayır hər şey. Bəli. Bəs bu parka giriş falan, bunlar necədir? İnsanlar gəlib gedə bilirlər. Milli Parkın ərazisi 2018-ci ildən etibarən, yəni 2018-ci il sentyabrın 26-sından etibarən bütün turistlərin üzünə yəni açıq elan edilmişdi. Həm yerli turistlər, həm xarici turistlər Milli Parkın ərazisinə girirlər. Əraziyə girərək, burada ərazidə turizm marşrutları mövcuddur. Yəni 7 turizm marşrutu mövcuddur, 2 su marşrutu və 5 quru marşrutu. Turistlər rahatlıqla gələrək, əsasən bura həm normal ailə yəni şəklində gəlib istirahat eləyə bilirlər, həm də xüsusən məsələn quş, heyvan müşahidəçiləri gəlir və marşrutlar üzrə hərəkət eləyirlər. Bu giriş ödənişlidir? Giriş ödənişlidir, bəli, giriş ödənişlidir. Nə qədər ödənişi? Girişdə biletin qiyməti 2 manat. Hər adam üçün 2 manat. Adam başı 2 manat. Bəs bu dediyiniz bir neçə marşrut var, hamısı üçün qiyməti eynidir, yoxsa? Bəli, bütün marşrutlar üçün, həm yerlilər üçün, həm də xarici turistlər üçün qiymət eynidir.
bu adadan, yarımadanın yani bu hissəsində daxil olan yani insanlar ancaq buradan girə bilirlər marşrut, yoxsa dediyiniz o bütün rayonlardan daxil olmaq olur? Xeyr, əsas giriş hissəsi elə Sarı Yarımadasında yerləşən bu bizim inzibati binanın ərazisindəndir. Yəni turistlər mütləqdir ki, Sarı Yarımadasına gəlsinlər ki, Qızılağac Milli Parkına daxil ola bilsinlər. Digər yerlər mühafizə olunur və giriş digər yoxdur. Digər yerlər də mühafizə olunur, çünki yəni Milli Park xüsusi qorunan bir ərazidir. Ona görə də burada əsasən o digər mühafizə postlarıdır. Hı-hı. Mühafizə postlarında da əsasən brakonyerliyə qarşı mübarizə aparılır, gücləndirilmiş şəkildə. O digər məsələn digər rayonlarda Masallıdır, Neftçaladır. Bu rayonların ərazisində olan mühafizə postları əsasən yəni brakonyerliyin qarşısını almaq üçün fəaliyyət göstərir. Bu gün balıqçılıq nə yerdədir? Siz məşğul olursunuz, olmursunuz, nə iş görürsünüz? Balıqçılıq mən məşğul olmuram, mən ancaq həyat-bacı ilə məşğulam. Balıqçılıqla məşğul olanlar olurlar da. Uşaqlar. Davam eləyir də o. Uşaqlar gedir, davam eləyir. Amma mövsümüdür də, artıq mövsümüdür. Mayın birində dayanır, bir də sentyabrda. Bilirsən, kolxoz vaxtı bizim 77-ci də kolxozu ləğv elədilər, birləşdirdilər balıq kombinatı ilə. Balıq kombinatı bu Nərmanovada. Nərmanovada balıq kombinatı ilə birləşdirilir. Qalxoz xüsusiyyətçilik idi, birləşdirilir dövlət müəssisəsi. 13 il orada işlədim. Çilçiyə getdim, Çilçiyə cəmlərində zadında işlədik. Üzümçili safvozu yarandı 72-ci illərdə. Üzümçili safvozu. İndi də var o safvoz, fəaliyyət göstərir. Safvoz var, ancaq deyəsən fəaliyyət dayanıb. Dayanıb. 72-ci illər gətirdilər, əkdilər, üzümün yadın əkdilər. Dingləri. Dinglərin əkdilər. 72-ci illə biz də məktəbdən gedib kömək eləyərdik. Onda biz məktəbdə oxuyurduq. Gedib kömək eləyərdik. Orada Əzimov adında bir ağsaqqal kişi işdi, deyəsən rəhmətə gedib. Sonra Əliyağa adında bir ağsaqqal kişi gedib, bu da rəhmətə gedib. Yəni orada safvozu direktor. Boladının cəmaatı bir də Lerikdən. Mən aç deyirəm. Lerikdən Boladın cəmaatı hamı köçdülər gəldilər ora. İşləməyə. İşləməyə gəldilər. Və ona görə əhali artıb. Boladdan gəldi bura. Burada az idi əhali. Lənkəranın Boladı kəndi. Lənkəranın Boladı kəndindən gəldi. Lerikdən, Veridən, Şovudan belə cəmaat gəldi burada yaşayış elədilər özləri üçün. Orada balaca dövlət evləri vardı, özləri yaşayış elədilər. Qaldı ki üzümçili safvozda yaxşı üzümləri üzümümüz olurdu bizim sonra. Heyvandarlıq hamısı kəsildi, üzüm oldu. İndi təzəlicə üzüm də dayanıb. Üzüm də yadı fəaliyyəti dayanıb. İndi sonra Narbağı yad gəldi, özəlləşmə oldu, pay torpaqlar oldu. Pay torpaqlarda cəmaat götürmək istəmirdi. Deyirdi ki, biz pay torpağına pensiya təqaüd ola bilmərik deyirdi. Götürmək istəmirdilər. Yəni mən o işin içində olmuşam da bunlar. Götürmək istəmirdilər. Fermerlər yatlar yarandı, nədir? Təsərrüfat yarandı. Onu yaxşı adamlar, sahibkarlar gəldilər. Həmin pay torpaqlara neçəsini aldılar. Neçə hektar yeri aldılar. Yarandı Narbağı, yarandı Çivi bağı. Sonra Çivi bağı təzəlicə o da fəaliyyət dayandı. İndi ya da ciyələk olub, ciyələk əkirlər. Qalda heyvandarlıq bizdə çox yaxşı inkişaf edir. Hal-hazırda, deməli, üzümdən üzüm hələ yerində olanda da həmin ki kətçilər gəldi bura. Heyvandar çox yaxşıdır. Elə qabaq adamı bir də inəy olardı. Bir dənə inəy. İndi elə adam var 10-dan 15 inəyi var. Yaxşıdır. Təsərrüfat yaxşıdır. Balasaqız 2012-ci ildə bizdən ayrı. Onlar istədilər, tələb elədilər. İki deyə biz gəlib gedirik yolumuz şey olur. Əhali çoxaldı. Orada da indi hal-hazırda 3500 əhalisi var. Burada 5000-ə qədər 5000 orada var əhali. Əhali var təsərrüfat da ki bilməm 100 1050 ya 1200, 1300, 1500 qədər təsərrüfat var burada. Eləsə götür. Bu oranın icra nümayəndəliyi zədə ayrıldı da. Yəni. Ayrıldı, hə, ayrıldı. Bəs bura Qızılağac qoruğuna aiddir ərazi ümumiyyətlə, yoxsa necə? Yox, onda biz nə idi Qızılağac qoruğu? Ayrılıb orada aiddir, o ora aiddir. Qızılağaca aiddir? Qızılağaca ayrıldı. Balıqçılar Qızılağaca aiddir, bəli, orada, bəli, bəli, Qızılağaca. Qoruq var orada, hə. Qoruq var. 8-89-cu illərdə bura Nərmanovada Xəzər dənizi suyu qalxdı. Su gəldi Nərmanovada qəsəbəsinə. Dəniz qırağı olan sahildə evlər 300 dənə ev burada Nərmanovada. 150 dənə ev Balıqçılar qəsəbəsində. Orta kasada məsələn 15 dənə hamısı su altında qaldı. Ləpələr dəyirdi evin altına. Ləpə dəyirdi evin altına. Bizim evimiz o da suyun dəniz qırağındadır. Ata evimiz. Oranı əvvəl su basıb, hə? Su basdı, cəmaat köçdü, hamısı keçdi kəndin bu tərəfinə. İçəriyə tərəfdə, əvvəl deməli sahildə olub evlər. Sahildə olub evlər.
Ama indi bir şey su çekilir. Başta bir 500 metre, bir kilometre su çekilir. İndi o sizin ata eviniz çıxıb da üzə. Ha, orada qurudadır. Qardaşım oğlanı orada da yaşayır. Hə, təzədən bərpa eləmişdir. Bərpa eləyir. Bərpa yox, hələ ev möhkəm ev olduğuna görə həyətdə su gedirdi o ayına belə. Bura böyük gəmlər yanalır yoxsa? Yox, yox, böyük gəmlər yanalır. Mənim yadıma gəlir yekə plaşkot deyirlər, yelkənli gəmlər. Hə. Deməli orada Azriba var idi, balıq böyütmə zadı, balıq qəbul eləməyə idi. Vaqonla gedirdilər dənizin ortasında. Zad var idi, estakada kimi, orada gəmlər gəlirdi, kombinatın gəmləri gəlir orada balığı qabul edirdilər. Hə, tutulan balıqları qabul edirdi. Qalxoz istehsal edirdi, satırdı kombinata. Hə. Bizim xaladınışımız zadımız yox idi, amma onların var idi. Yekə plaşkotlar gəlirdi, təxminən 60-cı illərdə, 61-ci illərdə. Onda biz uşaq idi, 6-cı, 5-ci ilə doğru gedirdik ora. Deməli, balıq buradan tutulurdu, elə adanın içi ilə yox, elə də su yolundan aparırlar. Su yolundan yox, yollayırlar. Burada bunların duzlama yerləri var idi, poladları var idi. Poladavoy, orada duzlayırlar, sonra yollayırlar kombinata. Hə, kombinat, hansı kombinat deyirsiniz? Nəriman, Nəriman'da balıq kombinat. Buradakı, adadakı da. Birinci sahradakı kombinat, biz də onun üçün orada işlədik. Neçə ildir burada doğulmuşsunuz, burada yaşamışsınız, öyrəşmişsiniz? Bir, yani buradan köçmək harasa düşünmüşsünüz? Yani yarımada ada biraz təcrid etsən də yəni belə. Kurortdur yerdir. Yaşlı pensiyadan pensiyası varsa bura yaxşıdır. Bakıya gedəndə bir gün qala bilmirəm. Hökmən bura gəlmək lazım. Sıxılırsınız. Hə, bura deyirsiniz elə turistik yerdir də. Bəli, təbiəti, bəli. Havası. Siz yaşlı adamlar üçün bura yaxşıdır. Sakitçilik. Ay, sakitçilikdir. Miçək yoxdur. Ağca qanat yox. Ağca qanat o da başı o tərəfəndə verim ağca qanat yeyir.